Selam aziz dostlar. Bugün size Vesir Paltaryanı hakkında danışmak istiyorum. Gördüğünüz Paltaryan 9 şiyorluk Münçüz dövrden ibaret 15 programlı Paltaryan'dı. Bu hissesi tokunmalı ekrandı. Sensör ekrandı. Büyük barabanı var. 60'lık barabanı olduğuna göre büyük barabanı var. Burada görülen bu çok uşaq paltarını yuma proqramı var. Burada Allergy Safe 99% bakteriyadan azad olmaq üçün ingilislərdə sertifikat veriblər. Yoxlanıb ki, yəni tam şəkildə bakteriyadan azad ola bilər bu proqramda. Onun etiketidir. Yan tərəfdən baxanda bu meraq gövdəsi var. Titrəməni azaldır. Bu gövdə sayəsində titrəmə azalır. 15 dənə proqramı var. Baxın, proqramlar burdadır. 1204 15 proqramlı metalik rəng. Türkiyə istehsalıdır. Buraxılışı Türkiyə istehsalıdır. Burada etiketidir. A3 plüsdür. Səs səviyyəsi yumada 58, sıxmada 78 desibel. Bir illik su sərfiyyatıdır. Enerji sərfiyyatıdır. Bunu yoxlayanda 280 dəfə bataryanı istifadə edirlər. Bu nəticələr əldə olunur. 2 il zamanət də satılır. 9 şırıq Vestir Türkiyə brendi.